bir qədər özümüzü tərifləyək. Hazırda bir neçə saat bundan əvvəl elə birbaşa Moldovadan Bakıya gəlmişik və birbaşa bura verilişə, studiyaya gəlmişəm. Dəyərli izləyicilərimizin qarşısına çıxmışıq. Elə zəhmət olmasa Nicat müəllim də bizim həmin o çempionluq fotomuzu gətirər ekrana. Təbii ki, yenə təbrik edirəm. Təşəkkür edirəm. Təbii ki, Ahmet, bu bir zarafat da özümüzü tərifləyək, amma komandada əziyyət çəkən bizim həmkarlarımız var. Onlara görə mən mütləq qeyd etməliyəm bunu. Xəbər Yox, biz davam eləyək, sən şəkili verərsən. Giriş verim ki, dəyərli izləyicilərimizin xəbəri olsun. Moldovada 8 ölkənin komandasından ibarət jurnalistlər arasında Avropa çempionatı keçirildi və Azərbaycan milli komandası son 3 ildə ikinci dəfə Avropa çempionu olmağı bacardı. Qrup mərhələsində qol buraxmadan komandamız məğlub olmadan uğurla adladı. Yarımfinal mərhələsində İsrail millisini 6-4 hesabı ilə məğlub etdik və final mərhələsində çox gərgin keçən final mərhələsində Moldova, yerli Moldova millisi ilə 1-1 hesablı bərabərliklə başa çatdı əsas vaxt və penaltilər seriyasında 2-0 hesabı ilə Azərbaycan millisi qələbə qazandı. Elə buradan komandamızın üzvlərini təbrik edirəm, hər birinə təşəkkür edirəm. Nə xoş ki, mən də o qələbənin bir parçasına çevrilmiş oldum, mən də o qələbənin bir parçası oldum. Elə foto da ekrana gəldi. Hər birini, dəyərli komanda yoldaşlarımı buradan təbrik edirəm, təşəkkür edirəm. Çox maraqlı, çox əla bir turnir keçdi və təbii ki, bizim səfərdə olmağımız, səfər müddətində bütün təşkilati işlərdə AFFA yaxından köməklik elədi, öz dəstəyini əsirgəmədi. Mini Futbol Federasiyası öz dəstəyini əsirgəmədi və təbii ki, həm də bizim dəyərli tərəfdaşımız olan Yara Tekstili mütləq qeyd etməliyəm. Yara Tekstil idi. Bəli, Yara Tekstil bizim idman geyimlərini təmin elədi Yara Tekstil. Elə səfər müddətində də daim bizlə əlaqədə oldu, danışdı. Yeni yaranan bir tekstildir, amma bazarda artıq bir brendə çevrilib və demək olar ki, ölkə futbolunun, ölkə idmanının bütün sferalarında biz Yara Tekstili görürük. Və mən buradan da rəhbəri Yaqut Bayram olmaqla Yara Tekstil ailəsinə öz təşəkkürümü bildirirəm. Belə ümid eləyək ki, əsas milli komandamızda nə zamansa bizə bir Avropa çempionluğu da olmasa, Avropa çempionatındakı o iştirakı bizə nəsib eləyər. İnşallah. Yenə təbrik edirəm sizi və komanda üzvlərim.